xoşbəxtliyimiz. Uğurunuz uğurumuz. Arzularınız sabahımız. Sağlamlığınız isə hədəfinizdir. Bu mübarizədə qazanılan hər qələbə üçün sevinir. Bu yolda az da olsa köməklik etdiyimizə görə qürur duyuruq. Neonatoloji şöbəsi olaraq körpələrimizin gözəl və sağlam gələcəyi üçün gecə gündüz durmadan çalışırıq. Gələcək sağlamlıq, sağlamlıq isə zamanında və düzgün edilmiş tibbi müdaxilə tələb edir. Hər evdən duymaq istədiyimiz ən gözəl səs bizim gözəl körpə səsidir. Uşaqlar gələcəyimizin səadətidir. Hər günümüzün xoşbəxt olmasına səbəb bizim gözəl körpələrimizdir. Hər qəlbə dərmandır övlad təbəssümü və ən gözəl arzuların başlanğıcıdır övlad sevgisi. Əziz uşaqlar, sevimli körpələr, siz dünyanın təbəssümü, nəfəsisiniz. Hər zaman sevimli, hər zaman sağlam qalın. Biz sizi sevirik. Ailələrimizin misirsiz sevinç mənbəyi olan əziz uşaqlar, cənnət qoxusunu dünyamıza yayan yeganə güllərimiz, həmişə sağlam olun ki, həyatınız aktiv və şən olsun. Əziz valideynlər, körpələrinizi telefonlarla, televizorlarla, bilgisayarlarla baş-başa buraxmayın ki, sonradan bizə danışmayan deyil, çox sual verən uşaqlarla müraciət edəsiniz. Uşaqları xoşbəxt və sağlam gələcəyə aparan yol sağlıqlı və düzgün qidalanmadan başlayır. Bu yolda evlatlarımızla birgə addımlayırıq. Biz sağlam gələcək üçün yola çıxmışıq. Uşaq kardiologiyası balaca ürəklərə böyük ümidlər verir. Əziz uşaqlar, ürəyiniz hər zaman sevinclə dönülsün. Uşaqlar bizim gələcəyimizdir. Sağlam gələcəyə atılan hər bir addımda iştirak etmək bizim üçün qürur vericidir. Sağlam gələcək körpələrlə gələcək. Sağlam gələcək naminə. Uşaqların ən çətin anlarına yetişərək, zamanında düzgün tibbi müdaxilə etmək üçün çalışırıq. Mərkəzi klinika uşaq cərrahiyyəsi şöbəsi olaraq 7 gün 24 saat bizə uzadılan balaca əllər tutmağa hazırıq. Əziz balalarımız, sevinç hormonlarınız yüksək olsun. Əziz uşaqlar, dünya sizin dilinizlə danışsın, sizin gözlərinizlə görsün, sizinlə hərəkətlənsin. Dünya sizinlə gözəldir. Əziz körpələr, sağlam və xoşbəxt olun. İşıqlı dünyanı görmək, bu gözəllikləri doya-doya yaşamaq üçün biz uşaqlarımızın yanındayıq. Burun tənəffüsündən əziyyət çəkən uşaqları həkimə vaxtında gətirin. Bu rəngarəng dünyanın səsini eşitmək üçün mən hər zaman sizinləyəm. Ən gözəl xoşbəxtlik sağlam gülüşlə başlayır. Balalar, hər zaman gülümsəyin. Xəstəliklər ömrünüzə kölgə salmaz, var gücümüzlə çalışırıq. Əziz qəhrəmanlarımız, sizi təbrik!